Castle Dağı'ndan başta ya. Tahsilin sistemimizde neçə forması vardı? Azərbaycan Respublikasında təhsilin neçə forması var? Bəli, əla. Cavab formal, qeyri-formal, informal. Təhsil deyil. Sonda dövlət təhsil sənədinin verilməsi ilə müşahidə olunur. Bu hansıdır? Əla, cavablarınız doğrudur. Söhbət formal təhsildən gedirdi. Düzgündür. Yaxşı, təhsil müxtəlif kurslarda, dərnəklərdə, fərdi məşğələlərdə alınır. Bəli, doğrudur. Cavab qeyri-formal təhsildir. Bu təhsil formalarında sonda dövlət təhsil sənədi verilmir. Hansılardır? Aha, doğrudur. Formal və qeyri-formal. Daha üzr istəyirəm. İnformal və qeyri-formal. Doğrudur. İnformal və qeyri-formal. Bu, təhsil formalarında sonda təhsil sənədi, yəni dövlət sənədi verilmir. Doğrudur. Ümumi orta təhsildə təhsilimiz qiyabi də ola bilər. Bu fikir doğrudur yoxsa yanlışdır? Bəli, yanlış fikirdir. Çünki icbaridir bilirik. İcbari deyiriksə, artıq biz burada qiyabi deyə bilmərik. Bəli, bəli. Müxtəlif səbəblərdən dolayı təhsildən kənarda qalan şəxslərə yenidən təhsil almaq imkanı, təhsil sənədi almaq imkanı verən təhsil alma formasıdır. Söhbət nədən gedir? Bəli, baxın burada çünki müxtəlif səbəblərdən deyib. Aha, sərbəst. Digər adı ilə desək, eksternal təhsil. Doğrudur. Eyni zamanda sərbəst təhsil demişik, təhsilin səviyyəsində vaxtını əvvəl bitirmək imkanı verir. Bəs yaxşı. Davamlı olan təhsil alma formasıdır. Yəni, təhsil alan davamlı prosesdə olur. Bu hansıdır? Davamlı prosesdə iştirak edir. Bəli, cavabınız doğrudur. Buna biz əyani təhsil deyirik. Əyani təhsildə təhsilan davamlı olaraq təlim mühitində, prosesdə iştirak edir. Yəni, bir növ, belə deyim, dələr diləsək, məktəbə, onsuz təhsil müəssisəsinə gəlib gedir. Buna davamlı olan deyirlər, əyani. Yaxşı, deməli,
Müxtəlif problemlərdən dolayı və ya sağlamlıq imkanından dolayı məktəbə gələ bilməyən uşaqlara təhsilin evdə verilməsidir. Buna nə deyirlər? Təhsilin evdə verilməsi. Bəli, evdə təhsildir. Buna biz evdə təhsil deyirik. Əgər desək ki, indi növbəti suala baxalım. Uzunmüddətli müalicədə olan şəxslərə təhsilin müalicə mərkəzində verilməsidir. Bəs bu nədir? Aha. Baxın, stasionar təhsil, stasionar ifadəsi uzunmüddətli mənası verir. Daimi, həmişəli olan ifadələrini verir və stasionar təhsildə artıq təhsil müalicə mərkəzində verilir. O da necə? Məsələn, bəli, klinikalarda görürsünüz, yazır, məsələn, stasionar şöbə. O stasionar şöbə bir növ uzunmüddətli müalicədə olan şəxslər üçün ayrılıbdır. Elə olan şagirdlərimizdə təhsil bəllənməsi də həmin müalicə mərkəzində verilir. Yaxşı. Deməli, deyirəm ilk 5-ə təhsili. Pillədir yoxsa səviyyədir? Bəli, bəli, doğrudur. Səviyyə deyirik. Çünki pillə ortada gəlir. Demişəm, bu pillə sözü birinci yox. Ortada gələrsə, biz buna səviyyə deyirik. Əla. Orta ixtisas təhsili. Bəs bu? Pillə yox, səviyyə. Baxın, orta ixtisas dedim. Orta birinci gəlibsə, bu pillədir. Elə deyil, bunu da qeyd etmişik. Əgər orta ikinci gələrsə, yəni ortada gələrsə, səviyyədir. Birinci gələrsə, pillədir. Peşə sözü. Birinci gələrsə, pillədir. Ortada gələrsə, səviyyədir. Bunu dərslərimizdə qeyd etmişdik, yadımıza saxlayaq. Bu belə, deməli, orta ixtisas dərsi dediyi pillədir, doğrudur. Yaxşı. Ümumi təhsil pilləsinin neçə səviyyəsi var? Bəli, 4 dənə səviyyəsi vardı. Cavabınız doğrudur. Məktəbə qədər deyirəm. Bu səviyyədir, yoxsa pillədir? Məktəbə qədər. Baxın, hələ məktəbə daxil olmamışam. Məktəbə qədərəm. Baxçalarda verilən təhsildir, elə deyil. Biz buna pillə deyirik. Məktəbin yanında qədər görürsünüzsə, hələ məktəbə daxil olmayıb. Biz buna nə deyirik? Pillə. Artıq ümumi təhsil pilləsində isə məktəbə hazırlıq başlayır. Bu səviyyədir. Yəni, məktəbin yanında hazırlıq görsək, səviyyədir. Bəli. Məktəbə qədər görsək, buna biz pillə deyirik. Hələ məktəbə bir növ, belə deyim, çatmıyor. Məktəbə qədər pillə baxçalarda verilən təhsildir. Doğru cavabınız. Daha sonra.
Özün təhsil yoluyla biliklərə sahib olmalı. Hansı təhsil formasından söhbət gedir? Özün təhsil yoluyla biliklərə sahib olmalı. Bəli, söhbət informal təhsildən gedirdi. Doğrudur. İnformal təhsil demişik, özün təhsil yoluyla biliklərə yiyələnmədi. Yaxşı. Bu təhsil formasında xüsusi istedadıyla Bu təhsil alma forması xüsusi istedadı ilə seçilən şagirdlər üçün təşkil olunur. Xüsusi istedadına görə fərqlənənlər üçün. Problem deyil, problem deyil. Təhsil alma forması. Görək hansıdır bu? Bəli, fərdidir, fərdi təhsil almalıdır, doğrudur. İnşallah. Deməli, daha sonra müvafiq icra hakimiyyəti orqan tərəfindən müəyyən edilir. Söhbət nədən gedir? Hansı təhsilin formasıdır bu? Müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən olunur. Bəli, cavabınız doğrudur, müəllimlər. Söhbət formal təhsildən gedirdi. Formal təhsil. Digər arama yox, bəlli məsələ. Sonra Tələblərdən biraz suallar verək, görək hələ tələblərdə vəziyyət necədir. Təhlükəsiz təhsil şəraiti yaradılmalıdır. İnfrastruktur, zəruri infrastruktur olmalıdır. Sağlam mühit olmalıdır. Söhbət hansı tələbinizdən gedir? Bəli, dəstələyici mühitin yaradılmasından söhbət gedir. Doğrudur cavabınız. Situasiyalar da olacaq birazdan, ona görə diqqətlə yanaşaq. Baxın, mən dərsimi keçirəm davamlı olaraq. Dərsdə hər bir dərsi keçirəm. Vaxtı-vaxtında. Amma qiymətləndirmə aparmıram. Maliyyətləri təhlil etmirəm. Mən hansı tələbi pozmuşam? Hansı tələbə riayət eləmirəm? Aha, cavabınız doğrudur, bəli. Mən nailiyyətləri təhlil etmirəmsə, qiymətləndirməni artıq, monitoring qiymətləndirməni aparmıramsa, bizləri inkişaf yönümlüyə riayət etmirəm. Cavabınız doğrudur. Mən dərsdə təbiətin mühafizəsi haqqında mövzunu keçirəm. Keçirəm mövzunun sonunda uşaqlar təbiəti nə üçün mühafizə etməliyik? Bunu anlamamış qalırlar. Mahiyyətin başa düşmürlər. Hansı tələb pozdur? Baxın, deməli, burada cavab olacaq pedagoji prosesin tamlığı. Çünki mən burada öyrədici hissəni keçmişəm,
tərbiyyəcə inkişaf etdirici qalabaqdır. Çünki nədir? Mahiyyət, nə demək olduğunu başa düşməyiblər. Deməli, mən tamlıq, üç funksiya var da, tamlıqda. Öyrədici olmalıdır, tərbiyyəcə olmalıdır, inkişaf etdirici olmalıdır. Bir dənə öyrədici qalıb, tərbiyyəcə, inkişaf etdirici bir növ tamamlanmıyor. Onun sözü tamlıq pozulur. Və açar sözlərimiz nə idi? Əgər verilən situasiyanın sonunda, kesilən dərsin sonunda şagird mahiyyət, nə demək olduğu, niyə görə vacibdir? Bunu başa düşmürsə, deməli tamlıq pozulur. Yaxşı. Bu belə. Mən dediyim kimi, yenə dərslərimi keçirəm qaydasında, hər gün vaxtında dərslərimi keçirəm. Şagirdlərlə lap tədqiqat prosesində araşdırmalar edirik. Amma mən ümumiyyətlə bu mühitdə, proses ərzində, gecikat ərzində uşaqlara böyüyə hörmət, dövlət rəmzimizə, atributlarımıza hörmət, alət ənəmizə hörmət, bunlarla bağlı ümumiyyətlə proses ərzində mən danışmıram, uşaqlara nələr sarşılamıram. Sizsə mən hansı tələbi pozuram? Baxın, mənim saydıqlarım nə idi? Adət ənənə, böyüyə hörmət, dövlət rəmzi. Bizim dəyərlərimiz idi, elə deyil. Əgər müəllim milli mənəvi dəyərləri uşaqlara aşılamırsa, deyirik şəxsiyyət önlüyü pozulur burada. Və mən hər zaman bunu deyirəm, qeyd edirəm dərslərimdə. Fərd üstə gəlinsin, milli mənəvi dəyər bərabərdir şəxsiyyət. Əgər bu toplananlardan biri olmasa, yəni milli mənəvi dəyər olmasa, biz cəmi ala bilmirik. Toplananlardan biri olmasa, cəmi ala bilməyəcək, yəni şəxsiyyət ala bilməyəcək. Ona görə fərdə milli mənəvi dəyərlər aşılanmazdır ki, o şəxsiyyət kimi formalaşsın. Bəli, qrupa göndərəcəm inşallah. Bu yazını qeyd edib göndərəcəm. Doğrudur cavabım, şəxsiyyət yönlülükdən söhbət edirdi. Mən dərsdə rollu oyunlardan istifadə edirəm. Və uşaqlar ona görə mənim dərslərimi və rol, xüsusilə deyək ki, tutaq ki, Azərbaycan dilində rollu oyunlardan istifadə edirəm və uşaqlar mənim Azərbaycan dil dərsimi həvəslə, səbirsizliklə gözləyirlər. Mən burada nəyi nəzərə almışam? Bəli, bəli. Şagird yönümlülük tələbini artıq gözləmişəm. Şagirdlərin maraq və tələbatlarını nəzərə almışam. Ona görə onlar artıq mənim dərsimi həvəslə gözləyir. Şagirdlərdə o həvəsli maraq oyatmaq şagird yönümlülük deyilsin. Cavabınız doğrudur. Sinifdə iki şagird arasında mübahisələr var, müəyyən çəkişmələr vardır. Mən bu hallara bir növ etinasız yanaşıram. Deyirəm, uşaq da özləri həll edərlər. Sizcə, proses zamanı mən hansı tələbi pozmuş sayıram? Arada konflikt var artıq, mübahisə var, amma mən buna etinasız yanaşıram. Aha, bəli. Belə bir mühitdə biz deyə bilərik ki, sağlam mühitdir bu. Gərgin apava var axı, mübahisə vardır. Məncə, sağlam mühit pozmuş. Sağlam mənəvi psixoloji mühit pozulursa artısında, biz deyirik, dəstəkləyici mühit gözlənilməyibdir. Əla, doğrudur. Məktəbdə tədbir olacaq, təxşir son zəng günü. Məktəbdə qeyd olunacaq, keçiriləcək. Və bu tədbirdə valideynlər də
müəyyən olsun səs gücləndiricilərdən, olsun digər oradakı dekorasiyalardan köməklik etmək istəyirlər valideynlər. Məktəb rəhbərliyi bunu nəzərə almır, heç baxmır valideynin təklifinə. Hansı tələb pozulur? Son zəngdə valideyn deyir ki, məsələn, məndə səs gücləndirici var, mən onu verə bilərəm. Digər deyir, plan dekorasiyanı mən verə bilərəm. Məktəb rəhbərliyi bu təklifi nəzərə almır. Görək, hansı tələb pozulur? Diqqətli olaq. Baxın, demişdim, situasiyada bir tərəfində məktəb deyiriksə, bir tərəfində valideyn deyirsə, nə götürük bunu? Hansı tələb götürük? Məktəb tədbir keçirir. Valideyn deyir ki, mən kömək edə bilərəm səs gücləndiricə falan, nə bilim, digər əşyalarda. Məktəb onu qəbul edəmir. Məktəb valideyn əlaqələrinin tənzimlənməsi pozulur. Birbaşa. Çünki İkisi arasında olan məsələdir. Bu, deyirik, hansı tərəf bozulur? Məktəb bir tərəfdə valideyn, bir tərəfdə məktəb. Aralarında belə bir artıq anlaşılmazlıq problem yaranırsa, məktəb valideyn əlaqələrinin tənzimlənməsi bozulur. Şagirdə müəyyən çətinlik çəkdiyi məqamlarda mənə yaxınlaşır şagird, göstərir, məsələn, bu hissədə çətinlik çəkirəm, digər hissədə çətinlik var. Bu məqamlarda mən fəaliyyətdə şagirdə istiqamətlər verirəm. Yollar göstərəm, istiqamət verirəm ki, məsələn, falan, məsələn, bu cüsurlarla həll edə bilərsən və yaxud bunun üzərində çalış təzdən bax həmin misala. Verdiyim bu istiqamət, dəstək, bu nə olacaq? Aha, cavabınız doğrudur. Baxın, şagird fəaliyyətdədir və müəyyən bir çətinliklə üzləşibdir. Və bu, həmin fəaliyyətdə mən neynədim şagirdə? İstiqamət verdim. Verdiyim bu. İstiqamət stimul sayılır. Stimul sözünün mənası güc, qüvvə deməkdir. Yəni, şagirdə həmin anda mən bir istiqamət, bir güc verdim. Həvəsləndirdim ki, məsələn, yol göstərdim daha doğrusu. Falan yollarını həll edə bilərsən. Falan düsturlara baxaraq, falan mövzuya baxaraq təzdən baxa bilərsən testlərinə, çətin çəkin yerlərə. Bəli, istiqamət göstərirəmsə, buna deyirik, fəaliyyətin stimullaşdırılması. Deyirəm ki, mən şagirdlərin bilik və bacarıq səviyyələrini müəyyən etmək üçün yüksək çətinlik dərəcəsində olan test tapşırıqları hazırlayıram. Sizcə mən burada hansı tələbi pozuram? Bəli, bərabər imkanlardır burada. Baxın, cavab deyirik, bərabər imkanların yaradılması. Birbaşa. Bərabər imkanların yaradılması. Çünki mən burada yüksək çətinlik dərəcəsində olan tapşırıqlar hazırladım. Müxtəlif yox. Müxtəlifliyi nəzərə almadımsa, deməli, bərabər imkanları pozmuşam. Bərabər imkanlar deyir ki, hazırlayırsanız əgər tapşırıq, müxtəlif çətinlik dərəcəsində hazırlayın. Bərabərliyi qorur. Cavabınız doğrudur. Mən uşaqları aparmışam laboratoriya. Müəyyən kimyəvi maddələrin qarşımını keçirik. Və laboratoriyada uşağın birinin əlində maddə tökülür, yandırır əlində. Sizcə burada mən hansı mühitin, hansı tələbi gözləməmişəm? Aha, cavabınız doğrudur, bəli, bəli. Mənə tələb demək yerinə mühit deyirəm. Hansı tələbi gözləməmişəm? Bəli, dəstəkləyici mühiti. Uşağın əli yanırsa orada, deməli, uşağın əlində qoruyucu əlcəyi yoxdur. Elə deyil, qoruyucu əlcəyi olsun uşağın əlində. Maddədən tökləndə yandırmaz deyil.
dərs eləyici mühit pozulur. Doğrudur. Bir dəqiqə mənə üzr istəyin müəllimə, bir dəqiqə üzr istəyin. Deməli, bəzi məşqərlərin vaxtlarında qarşılığı düşüb deyə mən qrupa səs atdım ki, qrup yox daha doğrusu, fərdə hazırlarda problem yanımı. Onun səs atdım ki, artıq aydınlıq olsun da. Müəllimlər istəyə göndərirlər burada. Bəlli məsələ vasitə qoşa bilmirəm də, indi hal-hazır. Yaxşı, deməli. Cavablarınız doğruydu. Baba nəvəsinə 5 manat pul verib ki, o məktəbdə həmin pulla özünə nələr salsın. Yəni bir növ xərclik verib bunu. Nəvə bu 5 manat puldan 2 manatına özünə yiyəcək nələrsə alır. Qalan 3 manatını hər dəfə verilən pullardan yığır və özünə sevdiyi bir kitabı, əşyanı, nə bilim, nə isə almaq istəyir. Sizsə burada nəvə hansı səriştəyə sahibdir? Bəli, cavab maliyyə savadlı olacaq mənimlə. Çox doğrudur, maliyyə savadlı. Demişdik, pul, büdcə, büdcəyə qənaət, bu tip ifadələr görürsə nə deyirik burada? Cavab maliyyə savadlı. Əlində olan məvacibdən məqsəd yönlü şəkildə istifadənin bacarıdır. Yaxşı, baba bu dəfədə nəvəsinə bir yənə telefon alıb, ağlı telefon alıbdır və nəvə telefondan ancaq riyaziyyatda müəyyən hesablama işləri olanda kalkulyatorunu istifadə edər və yaxud da ki, Azərbaycan dilində bir sözün mənasını axtarıb, araşdırmaq istəyəndə o telefondan istifadə edər. İndi həmin nəvədə hansı səriştə vardır? Diqqətli olaq, ha. Telefondan ancaq lazım məqamlarda istifadə edir. Ya hesablamada, ya nəyinsə mənasını öyrənəndə. Bəli, rəqəmsal savadlıq deyirik biz buna. Axı demişdim, siz orada bir İKT məhsulu görürsünüzsə, telefon, kompüter, planşet və s. bu tipli texnologiya görürsünüzsə və onlardan məqsəd yönlü istifadə görürsünüzsə, siz buna deyirsiniz rəqəmsal savadlıq. Birbaşa. Nə deyirik? Rəqəmsal savadlıq. Cavabınız doğrudur. Sonra, mən məsələ misal həllində müəyyən çətinliklərlə üzləşmişəm. Amma buna baxmayaraq, həmin çətinlikləri dəf edərək, həmin çətinliklərin öhdəsindən gələrək, mən o məsələni həll edirəm. Hansı əriştəyə sahib? Aha, biz buna nə deyirik? Problem həll etmə səriştəsi. Bəli, cavabınız doğruydu. Problem həll etmə. Çünki mən çətinlik öhdəsindən gələ bilirəm. Mən maniyələrin öhdəsindən gələ bilirəm.
Buna deyirik problem həll etmə. Yəni çətinlik, maneə, bunları aşma, bunların öhdəsinə gəlmək problem həll etmədə olur. Bu da belə. Sizimizə Asiyalı bir şəxs gəlib. Həmin o Asiyalı öz yeməklərindən, nə bilim, mətbəx bir növbəliyindən, mövzularından danışır. Gündəlik yeməkləri olsun, ümumi adətənləri olsun, bunlarla bağlı danışır və mən onların o bir növ, belə deyim də, yaşam tərzini anlayışla qarşılayıram, düzgün qarşılayıram, hörmət göstərirəm. Mən hansı səriştiyə sahibəm? Bilirik də, indi Asiya deyirik, onların da müəyyən menüları, yemək menüları fərqlənir. Çox yox, az yox, çox fərqlənir həm də. Amma mən indi o şagird danışır, mən də onu hörmətlə qulaq asıram, başa düşürəm. Bəli, bəli. Mədəni müxtəlifliyə hörmət deyirik. Mədəni müxtəlifliyə hörmət səriştəsi vardır ki, mən dilə, dinə, irqə, cinsə, milliyyətə fərq qoymuram. İnsan kimi yaşayıram, duyğularını gözləyirəm. Yəni, bir növ belə deyim, onu mən insan kimi başa düşürəm. Əgər mən fərq qoysaydım milliyyətinə görə, ölkəsinə görə hansı ölkədən gəlib, hansı irqdən gəlib, hansı irqə bir növ deyim, sahibdir. Mən o irqlərə görə fərqli qoysaydım, dinə görə, dilə görə fərqli qoysaydım, artıq deməli, məndə müxtəlif, mədəni müxtəlifliyə hörmət səriştəsi yoxdur. Şagird dövlət rəmzlərimizi tanıyır, dövlət rəmzlərimizə hörmət edir. Hansı səriştələrdir bu? Dövlət rəmzlərimizi tanıyır. Bəli, cavab olacaq milli kimliyin dərki milli iftiharisi. Baxın, bunda da bir məsələni demişdim sizə, yadınızdansa. Demişdik, bir var müəllimlər, şəxsi kimlik, o bizim şəxsiyyət vəsiqəmiz. Bizlə bağlı məlumatlar, əsas məlumatlar orada öz əksində alır. Şəxsi kimlik. Bir var milli kimliyimiz. Milli kimliyimizdə bizim ümumiyyətlə respublikanın, dövlətimizin əsas xüsusiyyətləridir. Baxın, nədir əsas olan? Dövlət rəmzi. Dövlət rəmzi də bizim bir növ şəxsiyyət vəsiqəmiz, şəxsi kimliyimiz olduğu kimi. Dövlət rəmzimiz də bizim milli kimliyimiz. Ona görə dövlət rəmzi ifadəsini sağ-sağ görürsünüzsə, deyirsiniz, bu bizim milli kimliyimiz də artıq. Ona görə milli kimliyi və milli iftihar hissə olacaq sərişdə. Bunu belə yadda saxlayaq. Şagird şəxs öz yaşadığı bölgə ilə bağlı, ölkə ilə bağlı məlumatdır. Onların sayəsi ilə bağlı, tutaq ki, ərazi ilə bağlı olsun. İnsanların sayı ilə, millətin sayı ilə olsun. Bunlarla bağlı məlumatdır. Hansı səriştəyə sahibdir? Dediyim ki, bölgəsi ilə bağlı, ölkəsi ilə bağlı, ərazi ilə bağlı məlumatdır. Buna nə deyirik biz? Bəli, doğru. Bunu artıq biz deyirik, fəal vətəndaş mövqeyi. Görək hər bir mənim, doğru cavablandı. Fəal vətəndaş mövqeyi. Bölgə haqqında, yaşadığı bölgə, ölkə haqqında məlumatlı ifadəsi görəndə deyirsiniz, burada olacaq vətəndaş mövqeyi. Bu da belə. Sonra, bu da önəmli deyil, bunu da sonuçta, davranışla bağlı məlumatlıq, yəni davranış mədəniyyəti ilə bağlı. Cəmiyyətdə, insanlar arasında hansı qayda, hansı davranışa əməl etməliyəm, hansı davranışı gözləməliyəm.
Baxın, bunu yadınıza saxlayaq. Davranış mədəniyyəti deyiriksə artıq, burada nə olacaq? Şəxsi və sosial məsuliyyət. Şəxsi və sosial məsuliyyətdə davranış mədəniyyəti anlayışı vardı. Yəni, bunlar artıq günlük davranış qaydalarını gözləməyə çalışırlar. Hər hansı bir mühitdə. İki yoldaş danışır, söhbət edirlər. Bir yoldaş digərinin sözünü davamlı olaraq kəsir, ancaq öz fikrini çatdırmağa çalışır. Sizcə indi həmin uşaqda hansı tərəkdə yoxdur? Həmin uşaqda hansı tərəkdə yoxdur? Bəli, cavabınız doğrudur. Çünki bir uşaq digəri ilə söhbət edir və dayanmadan onun sözünü kəsir. Ünsiyyət yoxdur. Ünsiyyət səriştəsi yoxdur ki, artıq uşaq bir neçə dəfə söz kəsir burada. Cavabınız doğrudur. Mənimlər. Yaxşı. Mən əsasən dərslərimdə daha çox qruplarla iş, kollektivdə iş təşkil edirəm. Burada mən uşaqlarda hansı tərkiblərin formalaşdırmağa çalışıram? Qruplarla iş, kollektivdə iş. Bəli, əməkdaşlıq səriştəsinin cavab doğrudur. Qrup, kollektivlə işi aşılayıramsa, təşkil edirəmsə çoxlu. Deməli, şagirdlərdə mən əməkdaşlığı formalaşdırmağa çalışır. Deməli, qrup deyirsə, kollektiv deyirsə, burada nə olmalıdır? Əməkdaşlıq olmalıdır. Şagird hər hansı bir fikir, mülahizə yürüdərsə, onu əsaslandırır. Və əsaslandırmağı bacarır. Uyğunsuzluğu, ziddiyyəti müəyyən edir həmişə. Bu hansıdır? Qiymətləndirmə zamanı dəlillərə əsaslanır. Baxın, fikrini əsaslandırır desək, fikrini əsaslandırır. Sonra uyğunsuzluğu ziddiyyət görür, dəlillərə əsaslanır. Bu ifadələri görsünüzsə, haradasa, deyirsiniz, tənqidi təfəkkürdür bu. Bu da axı bir səriştədir. Tənqidi təfəkkür. Şagird əşyalardan qeyri-adi formada istifadə edir. Fərqli formada istifadə edir. Hansı tərkibə sahibdir? Bəli, yaradıcılıq səriştəsinə sahib. Digər adı ilə desək, kreativlik doğrudur. Müəllimlər, əgər hüquq və vəzifələrə hazırsızsa, hüquq və vəzifələrdən də suallar verim. Zəhmət olsa, amma yazın qeyd edin. Hüquqdan da təkrar eləyə dərslər. Əla. Super. Dövlət siyasətinin həyata keçirilməsində iştirak etməlidir. Kimin hüquqi və ya vəzifəsi?
Nədir sarta bunu siz qeyd edin? Dövlət siyasətinin həyata keçirilməsindir. Təhsil verənin vəzifəsi deyirik, müəllimlər. Orada o demişdim, dövlət siyasəti ifadəsini görürsünüzsə, dövlət siyasəti. Bunu siz sırf o ifadəni yadınızda saxlayın, birbaşa vəzifə götürürsünüz. Təhsil verənin vəzifəsi. Və qısa olsun deyə, vaxtınızı çox almasın deyə, TV yazın. Məsələn, onda mən artıq bilirəm ki, təhsil verənin vəzifəsini deyəsiniz. Təhsil verənin vəzifəsi. TV yaza bilərsiniz. Aha. Yaxşı. Sağlam həyat tərzi keçirmək. Bəs bu kim deyilir? Sağlam həyat tərzi keçirmək. Doğrudur. Təhsil alanın vəzifəsidir sağlam həyat tərzi keçirmək. Bir növ istədiyi kimi sağlamlığına ziyan vura bilməz də, sağlam həyat tərzi keçirmək vəzifə olaraq qoyduq başlarına. Həmkarları ilə, valideynlərlə əməkdaşlıq etmək. Buyurun. Həmkarları ilə, valideynlərlə əməkdaşlıq etmək. Aha. Bəli, cavabınız doğrudur. Təhsil verənin vəzifəsi. Demiş ki, əməkdaşlıq etmək təhsil alandığı təhsil verəndə də vəzifə olur. Cavabınız doğrudur ona görə. Pulsuz dərsliklərlə təmin olunmaq. Əla, doğrudur. Təhsil alanın hüququ. Və müəllimlər, yadımıza saxlayaq. Təmin olunmaq ifadəsi hüquqlarda olur. Məsələn, baxın, pulsuz dərsliklə təmin olunmaq oldu təhsil alanın hüququ. Deyirəm, indi işlə təmin olunmaq. Buyurun, bu kimin hüququdur? Yəni, bu təmin olunmaq hüquqlarda olur. İşlə təmin olunmaq. Bəli, bəli, bəli. Təhsil verənin hüququ. Cavabımız doğru. Övladını hər hansı təlim-tərbiyə müəssisəsinə yerləşdirmək. Övladı üçün bir növ bəlimli təlim-tərbiyə müəssisəsi seçmək. Bəli, bəli, doğru. Valideynlərin hüququdur. Doğru, doğru. Övladlarını milli mənəvi dəyərlərə hörmət ruhunda tərbiyə etmək. Bəs bu. Doğrudur, doğrudur. Valideynin vəzifəsidir. Demişik, milli mənəvi dəyərə hörmət aşılamaq. Kimdə görürsünüz, görün, vəzifə götürün. Müəllimdə də, yəni təhsil verəndə də, valideyndə də milli mənəvi dəyər aşılamaq həmişə vəzifə olur. Daxili intizam qaydalarını gözləmək. Buyurun. Bunda artıq ayrı seçili edirik, təhsil olan, təhsil verən valideyn.
Yoxsa ümumi götürür yerə. Bəli, bəli. Çünki demişik axı, daxili insan qaydalarına əməl etmək hər bir təhsil prosesinin iştirakçısının borcu vəzifəsidir. Ona görə daxili insan görürsə deyirsiniz bu vəzifəli, kimdə olur olsun. Milli mənəvi dəyərə hörmət aşılamaq kimi. Bu da vəzifədir, hər zaman da vəzifə olur. Cavabınız doğru. Cavabınız doğrudur. Deyirəm ki, təhsil müəssisəsi ilə əməkdaşlıq etmək, könüllü yardımlar etmək. Təhsil müəssisəsi ilə əməkdaşlıq etmək, könüllü yardımlar etmək. Bəli, bəli. Valideynin hüququ deyirik. Və bir də belə verir müəllimlər. Məktəb kollektivi ilə əməkdaşlıq etmək, daxili intizam qaydalarını gözləmək. Aha, bəli. Baxın, məktəb kollektivi ilə əməkdaşlıq edib, daxili intizamı gözləmək desə, baxın bu ifadə, məktəb kollektivi ilə əməkdaşlıq, daxili intizam desə, siz deyirsiniz, bu valideynin vəzifəsidir artıq. Hüquqi yox, valideynin vəzifəsidir. Həmkarları demədim ha. Həmkarları ilə əməkdaşlıq desə nə götürürsünüz? Təhsil verənin vəzifəsi. Həmkarları ilə də desə, təhsil verənin vəzifəsi. Bir növ bu kiçik asar sözlərinə yadınızda saxlayın. Həmkar deyəndə söhbət birik təhsil verəndən gedəcək artıq. Ona görə təhsil verənin vəzifəsi. Yaxşı. Cavablarımız doğrudur. Övladlarının təhsilə marağı davamiyyəti ilə bağlı məlumat almaq. Bəli, valideynin hüququdur məlumat almaq. Tələb deyil, yəni vəzifə deyil bu. Cavabınız düzgündür. Dövlət standartlarına uyğun bilik, bacarıq və vərdişlərə yiyələnmək. Bəli, bəli. Təhsil alanın vəzifəsidir. Bilik, bacarıq və vərdişlərə yiyələnmək. Bu bir vəzifədir. Demişik bunu. Hüquq olsa, təhsil alan öz hüququndan istifadə edər. Elə təhsil alan vardır ki, xaos səviyyəsindədir. Deyəcək ki, mənim ümumiyyətlə hüququm deyil bu mənim. Mən təhsil almaq istəmirəm. Məktəbə gəlirəm təhsil ocağına. Mən bilik və bacarıqlara sahib olmaq istəmirəm. Təsəvvür edin, belə bir hüquq olsa, görün nə qədər böyük problem yaramaq. Gələcək hüququmda istifadə edirəm. Mən bilik və bacarıqlara sahib olmaq istəmirəm. Ona görə biz buna həmişə vəzifə deyirik. Yəni, şagirdə deyilir ki, sən təhsil ocağına gəlirsənsə, təlim, tərbiyə ocağına gəlirsənsə, bilik, bacarıq, vərdişlərə yiyələnməlisən. Bu artıq tələbdir. Belə. Onun üçün buna deyirik, şagirdlərin vəzifəsi, təhsil alanların daha doğrusu vəzifəsi. Bu cavabınız da doğru oldu. Daha sonra burada önəmli olan məqamlardan görək hansılar qaldı. Qabaqcıl pedaqoji təcrübələrə yiyələnmək, ixtisasını artırmaq. Baxın,
Bunu qeyd etmişdim. Təcrübələrə yiyələnmə ifadəsini görsünüzsə, qabaqcıl pedagogik təcrübələrə yiyələnmə. Birbaşa buna siz vəzifə verirsiniz. Çünki müəllimin qarşısına tələb olaraq qoyulur ki, sən əgər hər hansı bir ixtisasdan dərs deyirsənsə, ixtisasın üzrə dövrün, bir növbəyə deyim də, o yeniliklərin, təcrübələrin ixtisasınla bağlı öyrənməlisən, yeni innovativ metodları, üsulları öyrənməlisən və tətbiq etməlisən. Ona görə təcrübələrə yiyələnmək görürsə müəllimlər, bunu biz təsdiqlərinin vəzifəsi görürük. Yaxşı, indi baxıb, başqasını deyirəm. Yeni ixtisas almaq, ixtisasını, elmi dərəcəsini daha doğrusu, yeni ixtisas almaq, elmi dərəcəsini yüksəltmək, staj keçmək. Bəs bu nədir? Yeni ixtisas almaq, elmi dərəcəsini yüksəltmək. Bəli, bəli. Bu olacaq artıq təhsilləri yox. İstəsə gedib bir yeni ixtisas alar. İstəsə nə bilim, elmi dərəcəsini yüksəldər, dosent, professor, fəlsəfə doktoru, müxtəlif elmi dərəcələr ala bilər. Yəni, bu sırf hüquqdur. Özümüzdən az. Tədrisin metod, forma, üsulun, vasitəsin sərbəst seçmə. Nə olacaq? Təhsilin, metodun, üsulun, vasitəsin. Bəli, təhsil verənin hüququ dedik buna müəllimə. Çünki baxın, burada nə var idi? Sərbəst seçmək. Demişəm, sərbəst seçmək ifadəsi vəzifədə olmur, hüquqlarda olur. Bu da biraz sərməqam yadımızda saxlayalım. Belə. Təkrarımız sonlandı.